Bağışla anacan, bağışla məni. Bu bayram təbrikə gələ bilmədim. Silib göz yaşını öpüb əlini sənə hədiyyəni verə bilmədim. Bilirəm, deyirsən hədiyyə nədir? Açsaydın qapımı girəydin, oğul. Dünyanı versələr istəmirəm mən, bir kəlmə təbriklər deyəydin, oğul. Söylə darıxırmı gül üzlü qızım? De ki uzaqlardan duyuram onu. De ki bağışlasın nur üzlü qızım, bu bayram kuklasız qoyuram onu. Bacım deyilmi ki mənim qardaşım, dünyanın ən böyük hədiyyəsi imiş. Deyirmi ömrümə qənim qardaşım, bir quru nəfəsin mənə bəs imiş. Ağlama ey anam, ağlama bacım, qəm yaşı yaraşmır qürurlu gözə. Ağlama, ağlama ay mələk qızım, zəfəri hədiyyə göndərdim sizə.